Zaqatalada toyda düşən dava ölümlə nəticələnib. Belə ki, rayonun Danaçı kəndində keçirilən toy mərasimində Abakar Zutov və Abdul Ayalov arasında rəqs etmək üstündə dava düşüb. Məclis iştirakçıları tərəfindən sakitləşdirilən şəxslər toy mərasimi başa çatdıqdan sonra toy sahibinin evində yığışıblar. Aralarında yenidən başlayan dava zamanı Abdul Ayalov üzərində olan bıçaqla Abakar Zutova və onun oğlu Həmsəd Zutova xəsarət yetirib. Ağır bıçaq xəsarətləri alan Abakar Zutov Zaqatala rayon mərkəzi xəstəxanasına aparılarkən yolda dünyasını dəyişib, oğlu Həmzət Zutovun isə xəsarəti yüngül olduğundan ona xəstəxanada ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Həm kəndlilərini bıçaqlayaraq qətlə yetirən Abdul Ayalov Zaqatala rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb, faktla bağlı cinayət işi açılıb araşdırmalar davam etdirilir.